fürsətdən istifadə edib bizim bütün tamaşaçılarımızı Novruz bayramı münasibəti ilə təbrik edirəm. Doğrudan da Şuşada bu bizim işğaldan sonra ikinci Novruzumuzdur. Burada qeyd edirik və sözsüz ki, bu il Şuşa ili olduğu üçün bunun məxsusi bir əhəmiyyəti var. Müəyyən tədbirlər gözlənilir, müxtəlif mədəniyyət kollektivlərinin çıxışları gözlənilir burada Novruz günündə, yəni çəkilişlər olacaq dövlət televiziyasının, digər televiziyaların vasitəsilə. Sözsüz ki, burada indi görürsünüz ki, hava şəraiti bir gün çox belə həm gözəldir, həm biraz sərtdir. O da öz təsirini göstərəcəkdir. Amma qarşımızda bu il ərzində çoxlu planlar var və biz bunların böyük bir əksəriyyətini artıq start vermişik. Bildiyiniz kimi şəhərdə iri həcmli tikinti işləri başlanıb, yeni 530-lu otel və konferans mərkəzinin tikintisi gedir, bir nömrəli orta məmurlu məktəb artıq tikilir və lap bu yaxınlarda bizim bəlkə də bu ilin ən görkəmli və belə deyə, əhəmiyyətli bir layihəsi başlanılacaqdır yaxın 1-2 ay ərzində, o da ilk yaşayış kompleksinin inşaatına başlayacaq. Biz Allahın köməyi ilə və cənab prezidentin qarşımızda qoyduğu bu böyük vəzifələrin yerinə yetirilməsində bütün buradakı çalışan kollektivlər, dövlət, özəl qurumları bir məqsədə, bir hədəfə vurmaqla ən tez zamanda gözəl bir nəticələr əldə edə biləcək.